Hamza salam dostlar. Bu gün sizlerle birlikdə Metil Xaganat qında sizə məlumat verəcəyəm. Hazırsanızsa videomuza keçək. Metil Xagan, Metil Shan və ya Metil Xan qədim Çin mənbələrində Maotun və ya Modun Shanə olaraq da adlanır. Ərədən əvvəl 234-cü ildə anadan olmuşdur və Ərədən əvvəl 174-cü ildə vəfat etmişdir. Böyük Xan imperiyasının ikinci Şanyüsü, bəzi tarixçilər onu Oğuz xan hesab edir. Böyük Xan tarixçisi Şima e, Siyan yazır ki, Hunlar öz uzun tarixləri ərzində dəfələrlə cəh güclənib, e, güclənib, yekdil vahid səltənət yaratmış, cəz zəifləyib ayrı-ayrı qəbillərə parçalanmışlar. 4000 kilometr uzunluğunda, 4 metr enində və 10 metr hündürlüyündə sədd çəkişdirmək əmri vermişdir. Həmin sədd bu günə kimi durur. Əslində bu Çin xalqının zəhmətkeçliyi ilə bərabər həm cəngavərlərinin qəhrəmanlığına qoyulan abidədir. Əradan əvvəl 220-ci ildə Çin imperiyasına, hətta digər qoyul Ə, qonşularına belə xaraç verən Hun xaqanı Teomanın heç yuxusuna da girməsiz ki, evində yenicə dünyaya gələn körpə nəyin ki, yaxın uzaq qonşulardan, hətta böyük Çin imperiyasının özündən xaraç alacaq. Metenin digər qadından olan doğma ə, qırmızı yanaq qardaşı da vardı. Təəccüblü olsa da Teoman böyük oğlu Meteni deyil, onu taxt tac varisi etmək istəyirdi. Bu man Meteni uətçilərə UH Giv göndərib sonra da ə, onların üstünə hücum etmək istəyirdi ki, düşmənləri Meteni öldürsünlər. Lakin bunu hiss edən metenin at belində əsirdlikdən qaçıb gəldiyini görən Buman ona 10006 10006 bağışlayıb ə, uzaq əyalətlərdən bir nəvayi göndərir. Onu düşmən qəbilə və tayfaları ilə yaxın və uzaq xalqlara Mübarizəsi ərədən əvvəl 202-ci ilə kimi davam edir. Mənbələrə görə o 26 xalqı birləşdirib e, konfederasiya qatır. E, nəhayət şərqin e, ən güclü mtashki və döyüşkən ordusuna və möhkəm döv dövlət strukturuna məcmuranlıq edən Meti Çinin hücumuna məruz qalır. Çində bu zaman hakimiyyətə yeni gəlmiş Adınxara ağallıq edirdi bu o qədər güclü səltənət idi ki, hətta indiyə kimi çinlilər özlərini həmin sülalənin adı ilə, yəni xan milləti adlandırır. Bu sülalənin başçısı keçmiş çay imperatorunun qızı həmişə onun prıns nə evlənəcəkdi. Metə Xaqan bundan sonra Çin sakit buraxsa da, Hun tayfa başçıları hələ də hücumlara ə, davam edirdilər. O bundan sonra bir daha qılınca əl atmadı. Çünki ona ə, baş əyməyən bir xalq qalmamışdı. Metə Eradan əvvəl 174-cü ildə vəfat etdi. Onun şaltənəti düz 3 ay il e, düz 300 il daxili e, qırğınlar e, qırğınlar ölkəni dağdana qədər yaşadı Dunxu tayfaları ilə münasibətlərindən dinc o yollar tənzimlənməsinin tərəfdarı olan Məti Xaqan onların torpaq istəklərinin yol verilməz olduğunu dərk edərək nüfuzlu saray məmurları, or ordu başçıları, ağsaqqallar arasında məslə ə, məsləhətləşmələr aparır. Məsəl, e, məsləhət məmələr e, zamanı torpaq məsələsi ilə bağlı e, bir sıra ziddiyyətli e, məqamlar üzə çıxır. Ağsaqqallar Xaqana yersiz torpaq sahələri uğrunda qan tökülməsinin yol verilməzliyini vur, e, vurğulayaraq Xaqanı bu işdən vaz keçməyə çağırırlar. Lakin Mete Xaqan onların bu təkliflərindən qəzəblənərək bildirir. Torpaq dövlətin təməlidir. Torpaq millə, e, millətindir və babalarımızın e, onu xidməklə ax, qoru, e, qoruyublar. Millətin malını e, isə heç kimə vermərəm. Torpaq istəyənlərin bircə cavabı var. Onlara onlarla savaşa girmək Ona görə də e, mən əmrimi verirəm. Hazırlaşın, düşmən üzərinə gedirik. E, belə ki, ilk, e, ilk olaraq Böyük Hun sərkərdəsi Mete Xaqan tərəfindən həyata keçirilən islahatlar da bir növ törənin möhkəmləşdirilməsinə yönəldilmişdi. Mete Xaqan həyata keçirdiyi e, islahatlar o vaxta qədər mövcud olmuş, yəni Ananəvi xalq qanunlarından bir növ rəsmiləşdirilmiş və e, təkmilləşdirilmiş forması idi. Dostlar, videomuz bu qədər idi. İnşallah videomu sevmisinizdir. Kanalıma abunə olub like atmağı unutmayın. İnşallah dediklərimi anlamışınızdır. Digər videolarda görüşənədək, hələlik.